Mən bir qarış da olsun torpaq verməmişəm. Azərbaycan öz torpaqlarını istəyib və biz də ona müsbət cavab vermişik. Dolayısıyla torpaqları qaytarmışıq. Əgər məsələni dərindən araşdırmaq istəyirsinizsə, onda gedin 1991-ci il dekabrın 21-də Almata bəyannaməsi ilə tanış olun. Bu istiqamətdə, yəni sərhədlərin delimitasiyası ilə hər iki tərəfdən yüksək dövlət məmurlarının iştirakı ilə komissiya təşkil edilib və komissiya özlərinin rəyinə görə bu addımı atmışıq. O ki, qaldı sənin, mənim peşman olmağımla bağlı sualına cavab olaraq deyə bilərəm ki, qətiyyən xeyir. Əgər Ermənistan öz təhlükəsiz gələcəyini, müstəqilliyini, iqtisadi inkişafını düşünürsə, onda sərhədlərin delimitasiyası çox vacibdir. Unutmayaq ki, son 33 ildə Ermənistanda heç vaxt sabitlik hökm sürməyib. Paşinyan onu da deyib ki, ötən müddətdə Azərbaycan və Ermənistan arasında bu qədər yaxınlaşma olmayıb. İndiki vəziyyət sülh müqaviləsinin imzalanması üçün böyük fürsətdir və bu şansı əldən vermək olmaz. Jurnalistlərin Ümumi Ermənistanın dini lideri Ecmadzin kilsəsinin baş keşişi 2-ci Qaraginə qarşı polislərin hörmətsizliyinə, hökumətin münasibəti necədir sualına Nikol Paşinyan belə cavab verib. Din xadimlərinə daim diqqət, hörmət olunub və bu gün də var. O din xadimləri ki, dövlətin siyasətinə qarışmasınlar, ölkədə daxili sabitliyə riayət etsinlər, insanları birliyə dəvət etsinlər. Ancaq təəssüflər olsun ki, bu gün Ermənistanda başda 2-ci Qarigin olmaqla və onun bəzi əlaltıları, onlar da kimlərə xidmət edirlər, bunu da siz yaxşı bilirsiniz. Çalışırlar ki, daxili sabitliyi pozub, cürbəcür təxribata əl atıb xaos, anarxiya yaratsınlar. Belə olan halda əlbəttə ki, təxribatın qarşısı alınacaq və həmin radikalçılar qanun qarşısında cavab verəcəklər. Başnazir müxtəlif qüvvələrin hökumətin istifasını tələb edərək keçirdikləri itaətsizlik aksiyalarını isə qəbul etmədiyini deyib. Hansısa bölgənin keşişi təxribatlara dirijorluq edərək meydanlarda şou göstərir. Özünü başnazir təyin edir, hələ məndən də görüşmək tələb edir. Mənim şoumenlərlə görüşməyə nə vaxtım, nə də ki onu eşitməyə səbrim var deyə Paşinyan son mesajını verib.